YouTube kanalımıza abone olun. Noyabrın 25-də gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gündüz tədricən kəsiləcəyi gözlənilir. Güclü şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 5-10 dərəcə isti. Bakıda gecə 5-7 dərəcə isti, gündüz 7-9 dərəcə isti olacaq.